Türkiyədə orta yaşlı qadının mədə və nazik bağırsağından düz 2 kiloqramlıq saç çıxarılıb. Uzun müddət davam edən qusma və qarın ağrısı şikayətləri ilə şəhərdəki özəl xəstəxanalardan birinə müraciət edən pasiyentin mədə və nazik bağırsaqlarında kütlə aşkarlanıb. Məlum olub ki, xəstənin saç yemək vərdişi var. Əməliyyat olunan qadının mədə və nazik bağırsağından ümumi çəkisi 2 kiloqram olan 3 tük kütləsi çıxarılıb. Əməliyyatı həyata keçirən mütəxəssis həkim Seçkin Akçık jurnalistlərə bildirib ki, xəstənin mədə və nazik bağırsağından 2 kq saç kütləsi və həzm olunmamış qida çıxarılıb. Hazırda pasiyentimizin ümumi vəziyyəti yaxşıdır. Tibb ədəbiyyatında bu xəstəliyə Rapunzel sindromu deyilir. Bu da çoxmədədə müşahidə olunur, deyə həkim bildirib.